tamaşaçımız gözləyir. Eş edirik. Buyurun. Xoş deyir. Axşamınız xeyir olsun. Mənim sualım budur ki, bəli. Mən din adamıyam, namaz qılıram, oruç tuturam. Allah qəbul etsin. Mən toyda oynaya bilərəm ya yox? Təşəkkür edirik. İnan verilişinin yarandığı gündən mən düşünürəm ki, ən böyük uğurlarından biri odur ki, yüz minlərlə insanlar etimad göstərirlər, inanırlar. Ad üzərindədir inam. Və adam söyləyir ki, mən din adamıyam. Bəlkə də ən doğrusunu bilir, amma ondan da doğrusunu inan verilişinin mübarək səbəbi ilə qonağımızdan, dəyərli Hacı Şahinin dilindən eşitmək istəyir. Bu məsələdə müxtəlif fikirlər mövcuddur. Görüşlərdə fərqli münasibətlər. Bir sıra görüşlər tamamilə rəqsi tamamilə qəbul etmir. Yəni rəqsini heç bir formada qəbul etmir. Bir sıra görüşlər əsasən naməhrəm olmayan məclisdə klassik rəqslər, yəni naməhrəm olmayan yerdə buna icazə verən. Yəni biraz mübahisəli məsələdir deyə bunu icazə verən görüşlər də var, icazə verməyən görüşlər də var deyə bunun üzərində çox danışmaq olmur. Çünki bəzən çıxışlarımızdan da sonra... Yox, görüşlərlə bağlı. Bəli, görüşlərlə bizim bağlı. Bizim verilişdə vəhdətə, bilimə bərabərliyə bağlı. Bəli, burada özdə məzhəb məsələsi deyil. Yəni eyni məzhəbi bölüşən fərqli alimlərin də, fərqli fikirləri var. Yəni burada məsələ o şəkildə deyil. Hər bir halda bu bir qədər tam belə deyək, qətiyyətli bir fikir söyləniləcək bir məsələ deyil. Yəni bunu qəbul edən insanlar da var, etməyən də dini nəzəriyyələr, fikirlər mövcuddur məsələ ilə bağlı. Çox maraqlıdır. Bəlkə də siz bir-birimizdən canlı bağlı olan bir qardaş olaraq bu sualı məndən gözləməzdiniz. Amma izləyicilərimiz üçün mən bunu söyləməliyəm. Canlı efirdən söyləməliyəm. Dövlətimiz bizim üçün bu şəraiti yaradı və milyonlar üçün bu maraqlıdır. Toyda siz oynayırsınız. Təşəkkür edirəm. Minnətdarım. Buyurun, xanım redaktor. Çox sağ olun. Gülbəniz Naxçıvanlı belə bir xanım yazır ki, haqq qarşıqları həmişə özlərini abırsızlıqdan qorumaq üçün çox-çox əziyyətlər çəkiblər. Bəs Seyidimiz və Hacı Şahin qardaşımız necə ediblər? Gülbəniz adlı izləyicimiz kimdirsə, onun timsalında bütün Naxçıvanımıza, Naxçıvanlılara salam və dualarımı göndərirəm. Verin cavab siz. Bilirsiniz, yenə deyirəm... Maraqlı sualdır. Bəli, insan istənilən bir mühitdə hər hansı bir mənəviyyatını qorunmaq üçün bir immunitetə, mənəvi bir qorunma mexanizminə ehtiyacı var və din bu mexanizmi təqva adlandırır. Təqva müəyyən bir prinsiplərə bağlılıqdır, müəyyən prinsiplərə, qırmızı xətlərə riayət etməkdir. Və Allaha inam heç şübhəsiz ki, bu təqva və həya xüsusiyyətini insanda gücləndirir. Yəni, insan, İmam Zeynalabdindən belə bir hədis var ki, sənə bir körpə uşaq baxdıqda günah etməkdən çəkinirsənsə, Allahın hüzurunda, aləmlərin Rəbbinin hüzurunda günah edirsənsə, deməli, Allahı sənə baxan ən yüngül şey hesab edirsən. Yəni, belə bir... Yəni, doğrudan da əgər Allah səni görürsə və Allahın sənə nəzər etməsini hiss edir də, yenə də o çərçivələr aşırsa, insan Allaha qarşı hörmətsizliyidir. Əlbəttə, Allah bağışlayır və rəhəmlidir. Amma Allahın rəhəmli olması heç də bizi cürətləndirməməlidir. İstismar etməməlidir. Bəli, bilirsiniz, insana peyğəmbərlərimizin göndərilməsində əsas məqsəd həm də insana insanın öz dəyərini anlatmalıdır. İnsana sən dəyərlisən deyə buyurulur. Peyğəmbərlər Allah elçisi olaraq insanı dəyərli olduğuna inandırmağa gəlirlər. Maraqlıdır ki, insan bəzən özü-özünü dəyərdən salmağa meyilli olur. Bir maraqlı bir fikir var. Quranda var ki, Allah canların müştərisidir. Yəni, canları alır. Və burada alıcı Allahdır, satıcı insandır. Amma bu ticarətin qaydası belədir ki, alıcı dəyəri artırır, satıcı azaldır. Yəni, Allah müştəri olaraq insana böyük bir dəyər müəyyən edir. Adətən, adi ticarətdə satıcı qiyməti qaldırır, alıcı qiyməti endirməyə çalışır. Burada əksinədir. Allah bizim qiymətimizin çox yüksək olduğunu bizə çatdırmağa çalışır və biz doğrudan da öz dəyərimizi, qiymətimizi bilsək, həyalı olmaq asanlaşır bizim üçün. Və mən də çalışmışam ki, çox çalışmışam, əlbəttə mən özümü, yenə deyirəm, bu baxımdan heç də uğurlu insan hesab etmirəm, amma hər halda çalışmışam ki, belə deyək, insanlara danışdığıma görə bir qədər məsuliyyətdir. Əməllə uyğun olsun. Mən uzun illərdə tanıdığım Hacı Şahini ilahi təqvada yarışanlardan, həm yarışanlarla hər zaman öndə olduğunu gördüm. Bu faktor. Mütəvazili gedirsiniz, doğru edirsiniz. Bu da İslamın hökümlərinə uyğundur. Gülbəniz adlı Naxçıvanlı bacımıza təşəkkür edirəm.
Bildirmek istedim ki, yaradılmışlar içerisinde en eşreflisi insan olduğu halda en nankörü da insanlar. Ve hadislere dayanarak bağışlayın sizi yanınızda söyleyeyim. Hadislere dayanarak söyleyeyim ki, insan elə bir hala gələ bilər ki, mələklər belə ona qibtə edər. Kaş ki, biz de o insanlardan olaydıq, öz şəxsim üçün söyləyirəm. Amma mən hər zaman nəfsimin şərindən Rəbbimə sığındım və nail olduğum mənəvi zəfərlərimdə övlad tərbiyəsindən tutmuş vətənə, dövlətə, bayrağa xidmətdə hər zaman nəfsimin girovluğunda qalmadığımın sübutu ilə bərabər Allahın mənə verdiyi zəfərlərin şahidi oldum. Çünki sübhün erkən çağında, sübh namazına durduqda öldürməyib dirildən Rəbbim, bütün həmdlər və sənalar, şükürlər yalnız sənə məxsusdur. Bugün də nəfsimin şərindən sənə sığındım. Mühafizəçim özün ol, bizi məyus etmə deyə Rəbbimə yalvardım, yalvardım. O da sahibim olaraq mənə bəs etdi. Təşəkkür edirəm.